İslami Gəncəvi ümumbəşəri mahiyyət daşıyan ecazkar poetik qüvvəyə malik yaradıcılığı ilə öz dövrünün ən qabaqcıl Azərbaycanlı şairidir. Şair 1141-ci ildə Azərbaycanın qədim şəhəri olan Gəncədə anadan olmuşdur. Ölməz 5 poeması ilə dünya ədəbiyyatına yeni nəfəs gətirən Azərbaycanlı şairin əsərləri sonradan Xəmsə beşlik adı altında birləşdirilmişdir. Nizami məktəbinin davamçıları Xəmsə yaratmaq arzusunda olmuş, lakin bu arzuya qismən çatmışdır. Sənətkar öz ənənələri ilə seçilən ədəbi məktəb yaratmışdır. Nizami Gəncəvinin dünyanın ən zəngin kitabxanalarını bəzəyən əsərləri Şərqdə incəsənətin, xüsusilə də miniatür sənətinin inkişafına təkan vermişdir. O, yaxın və orta şərq fəlsəfi ictimai, bədii estetik düşüncə tarixini zənginləşdirən ecazkar söz sənəti incilərini ərsəyə gətirib. Nizami irsi insanlığa ülvi məhəbbət, zəhmətə hörmət, haqsızlığa nifrət, ədalət, xeyirxahlıq, sədaqət duyğuları aşılayır. Nəsilləri yüksək ideyalar uğrunda mübarizəyə qəhrəmanlığa sövq edir. Şairin əsərlərində multikulturalizm, tolerantlıq elementləri xüsusi yer tutub. Məlum olduğu kimi, tolerantlıq, multikulturalizm Azərbaycanın dövlət siyasəti olmaqla yanaşı cəmiyyətin həyatına sirayət edib, Azərbaycan xalqının gündəlik həyat tərzinə çevrilib. Bu anlayış dilimizdə son illərdə yaransa da, onun ideyaları tarixə sökənib. Azərbaycan mütəfəkkirlərinin, yazıçılarının ABŞ, Türkiyə, Rusiya, İran, Gürcüstan, İngiltərə, Yaponiya, Çin, Macarıstan, Çexiya, Rumıniya, Hindistan, Kanada, Hollandiya və digər ölkələrdə işıq üzü görmüş əsərləri buna ən gözəl nümunədir. Belə ki, orta əsrlər Azərbaycan poetik məktəbinin nümayəndələrinin əsərlərində ümumbəşəri dəyərlərin təbliği məsələsi başlıca yerlərdən birini tuturdu. Bədii yaradıcılığın ən gözəl nümunələrini yaradan Nizami Gəncəvinin Çexiyada, Yaponiyada, Almaniyada çap olunan əsərlərində multikultural və tolerantlıq elementləri xüsusi yer tutur. İrqi, milli və dini ayrı seçkiliyi qətiyyətlə rədd edən şairin qəhrəmanları içərisində türk, ərəb, fars, çin, hind, yunan, gürcü və s. xalqların nümayəndələrinə rast gəlirik. Şair müxtəlif dinlərə mənsub bu qəhrəmanların heç birinin milliyyətinə, dini görüşlərinə qarşı çıxmır. Onun qəhrəmanları ədalət, xalqların xoşbəxtliyi, yüksək məqsədlər uğrunda mübarizə aparırlar. İnsan şəxsiyyətinə, insan əməyinə ehtiram şairin yaradıcılığının aparıcı mövzularındandır. Şair, Sirlər Xəzinəsi poemasında hökümdarlara ağıllı, tədbirli, ədalətli olmağın yolunu ilahi təlimatlara əməl etməkdə görür. Poemada Məhəmməd Peyğəmbərin tərifi ilə yanaşı İsa Məsihi də xatırladır. Hər kəs ki İsa kimi duyub, sevib insanı, insafı sayəsində tutub cümlə cahanı. Azərbaycan Milli Elmlər Akademiyası, onun institutları, alimləri Nizami Gəncəvi irsinin araşdırılmasında, onun təbliğində, bu irsin dünyaya tanıtdırılmasında çox böyük rol oynamaqdadır. AMİA Mərkəzi Elmi Kitabxana da öz növbəsində Nizami Gəncəvi irsinə töhfə vermək üçün mühüm işlər görür. Beynəlxalq əlaqələr çərçivəsində Nizami Gəncəvinin dünya kitabxanalarında saxlanılan irsinin əldə edilməsi ilə bağlı çalışmalar aparılır. Artıq ilkin nəticələr də var. Orta əsr Şərq şairləri adlı kitab Mekin müraciəti əsasında Bolqarıstandakı kitabxanadan elektron formatda əldə edilmişdir ki, burada Nizami ilə bağlı çox önəmli məqamlar əks olunub. Bununla yanaşı Nizami Gəncəvinin əsərlərinin xarici ölkələrdə təbliği məqsədi ilə müxtəlif dillərdə olan əsərlər beynəlxalq mübadilə çərçivəsində tərəfdaşlara göndərilir. Hazırda MEK bu prosesi davam etdirir. Bununla yanaşı MEK-də Nizami Gəncəviyə aid Azərbaycan və bir çox əcnəbi dillərdə 200-dən çox kitab, əsərlərindən 150-yədək parçalar, onun haqqında yazılmış kitablar saxlanılır və istifadəyə verilir. Bunların arasında Mikail Rəfilinin Nizami, Həmid Araslının Nizami və Vətən, Şairin Həyatı, Məmməd Əmin Rəsulzadənin Azərbaycan Şairi Nizami adlı kitabları da yer alır. Bundan başqa kitabxanada Nizami Gəncəviyə aid 500-dək elmi, 1200-dən çox publisistik məqalə, 36 avtoreferat və dissertasiya da mövcuddur.
Dahi şairin el yazmaları hələ qədim zamanlardan bir çox ölkələrin muzey və kitabxanalarında saxlanılır. Onların daha geniş şəkildə tədqiqinə və dünyaya Azərbaycan oxucusuna çatdırılmasına böyük ehtiyac var. Çox sevindirici haldır ki, Praqa Milli Kitabxanasında böyük Azərbaycan şairi Nizami Gəncəvinin ən qədim əl yazma nüsxələrindən birinin mühafizə olunduğu aşkar edilmişdir. Böyük Britaniyanın Oxford Universitetinin nəzdindəki Nizami Gəncəvi mərkəzi tərəfindən Yevgeni Bertelsin böyük Azərbaycan şairi Nizami əsəri ingilis dilində işıq üzü görmüşdür. Prezident İlham Əliyevin Azərbaycan Respublikasında 2021-ci ili Nizami Gəncəvi ili elan etməsini ölkəmizdə klassik ədəbi irsimizə, milli ədəbiyyatımızın və mədəniyyətimizin görkəmli simalarının tanıdılmasına, müstəqil Azərbaycan dövlətinin göstərdiyi xüsusi diqqətin və böyük qayğının əməli ifadəsidir. Hər gecəm oldu kədər, üzə fəlakət sənsiz. Hər gecəm oldu kədər, üzə fəlakət sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o savət sənsiz. Hər nəfəs çəkdim hədər, getdi o savət sənsiz.